Salyanda bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə, hadisə Salyan rayonunun Şorsulu kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Bakı şəhər sakini 1973-cü il təvəllüdlü Musayev Vüqar Özüxan oğlu idarə etdiyi Jiguli markalı avtomobillə Bakı istiqamətində hərəkətdə olarkən qəfil idarəetməni itirib və maşın yolun kənarına aşıb. Qəza nəticəsində sürücünün qohumu Salyan rayon sakini 1961-ci il təvəllüdlü Musayev Rəşid Musa oğlu hadisə yerində keçinib. Müxtəlif dərəcəli xəsarətlər alan sürücünün özü və digər qohumu 1957-ci il təvəllüdlü Musayev Vəlixan Rəşidoğlu Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.